2025-də avtoqəza keçirdim. Əməliyyatdan öncə ayaqlarım işləmirdi. Yəni ayaqlarımdan ümidimi kəsmişdim. Yəni ayaqlarım tərpənmirdi. Yəni ümumiyyətlə söz də vermirdilər ki, ayaqlarım işləyəsidir. Beldən sınmışdı ayaqlarım. Digər həkimlər yəni razılaşmadılar. Biz əməliyyat edə bilmərik dedilər. 06-05-2025-də də çatdırıldım Şamil doktorun yanına. Xəstəyə ətraflı müayinə zamanı L1 fəqərəsinin kobud şəkildə kompression, qəlpəli, sınıq çıxığı təyin olunur. Həmin yerdə onurğa qırılması aşkarlandı. 7 saatlıq cərrahi əməliyyatdan sonra onurğanın rotasiyasını, fırlanma oxunu qaytara bildik. Qırılmış onurğa telləri tikilməsi icra olundu. Onurğaya 7 fəqərə səviyyəsində fiksasiya əməliyyatı icra olundu. Ayaqlarım işləyəcəyinə inanmırdım. Əməliyyatdan çıxdım. Əməliyyatdan çıxanda barmağıma toxundular, iynə batırdılar. Oradan hiss eləyirdim. Həmən gündən də ağrılarım olub, ağrılarım olmağı da yaxşıya nəticə imiş. İndi də yavaş-yavaş ayaqlarımı işlədə bilirəm, yəni barmaqlarımı işlədə bilirəm və inanıram ki, qısa bir müddətdə ayağa qalxacağam. Şamil doktor olmasaydı, nə Bakıya gedib çatası deyildim, nə burada inanmıram ki, kimsə başqa bir həkim o əməliyyatı eləyə bilər. Başda Şamil doktor olmaqla Lifestyle bütün əməkdaşlarına təşəkkürümü bildirirəm. Fizioterapiya olsun, bütün həkimlər olsun, yanında oldular. Təşəkkür edirəm hamısına.